Rusiya hərbçiləri Ukraynanın Nikolayev şəhərinə 3 istiqamətdə iri miqyaslı hücuma keçib. Kanal 13 xəbər verir ki, bu barədə reportun Şərqi Avropa Bürosu məlumat verib. Rusiya hərbçiləri şəhərə əsasən Xerson şəhəri tərəfdən Nikolayev aeroportu istiqamətində hücuma başlayıblar. Rusiya ordusuna məxsus digər hərbi qrup Krovqrad şəhəri istiqamətində, başqa bir qrup isə Baştanka adlanan ərazi istiqamətdə hücuma keçib. Şəhər mühasirəyə alınıb. Ukrayna silahlı qüvvələrinin bölmələri Rusiya hərbçilərinə qarşı ciddi müqavimət göstərir.